Dur oğlum. Hadi. Geç. Gəlmişəm Sağ ol. yenə də məzarına mən. Tədbirlərini içərisində. Dur oğul, oturub dərdləşək sənlə. Yadına gəlirmi işdən gələndə? Xeyli söhbət edir, gülərdik sənlə. İndi təbəssümə həsrət qalmışam. Daha gözlərimdə gülüş də yoxdur. Dərdimin üstünə dərd verdi fələk. Mən dözə bilmirəm, sayı da çoxdur. De hansı birindən başlayım axı? Sən vardın, dərdlərim düşmürdü yada. Sanırdım arxamda dağ dayanırdı. Yıxılar bilmərəm mən bu dünyada. Sən şəhid olduğun həmin gün Azər, mən elə yıxıldım, çətin ki qalxım. Bacın da dözmədi, köçdü cənnətə, yandırdı sinəmi, yandırdı ah.